Salam, hər vaxtınız xeyir olsun. Əsas trigonometrik eynəklər başlığının izahına baxırıq. 2025-ci il 2-ci hissədir. Deməli, ilk sualda elə ki, kosinus çıx 1, kosinus üstə gəl 1 kimi yanaşsaq, sanki A çıx B, A üstə gəl B-dir. Yəni, kosinusun kvadratı alfa çıx 1-in kvadratı. Burada da eyni qayda ilə sinusun kvadratı çıx 1-in kvadratı olacaq. Sinusun kvadratı çıx 1-in kvadratı bərabərdir. Nəzərə alsaq ki, sinus kvadrat alfa ilə kos kvadrat alfa cəmi 1 verir və 1 ilə mənfi 1-i islah aparsaq, yerdə qalar mənfi 1 B variantı. Növbəti sual, 2 nömrəli sual. Deməli, burada tangens kvadratı alfanı yaza bilərəm. Demək, 1 çıx. Bu arada 1 çıx kosinus kvadrat, 1 çıx sinus kvadrat alfa da bizə verər kosinus kvadrat, 1 çıx sinus kvadrat bizə verəcək kosinus kvadrat alfa və bunu da biz götürüb yaza bilərik. Sinus kvadratı alfa böl kosinus kvadratı alfa vurulsun kosinus kvadratı. Bunlar ixtisar gedəcək. Qalacaq kosinus kvadratı sinus kvadratı cəmi olacaq 1. Bunda cavab olacaq C variantı. Deməli, üçüncü sual, sinus alfa 1'dir. Sinus alfa 1 ise tabii ki yani alfamız 90'dır. 90'da kosinus 0 alır. Kotangens 0 alır. Sıfırların cəmi 0 verəcək. İfadəni sadələşdirin deyir burada. 1 ilə mənfi kosinus kvadratının yerinə yazarım sinus kvadratı alfa. Üstələ gəl burada bir dənə də sinus kvadratı alfa var deyə. Bölünsün 4 sinus kvadratı alfa. Yuxarıda ən sürətdə olacaq 2 dənə sinus kvadratı. Sinus kvadratı ixtisar getsə qalacaq 4'də 2, yəni 2'də 1, 0,5 o da D variantıdır. 5 nömrəli sual oxşardır. Sizə qalsın 6 nömrəli sual. Ümumiyyətlə belə sualda baxın, məsələn, cəmdən hasilə keçid varsa kvadrata yüksəltmək məsləhətdir. Nəzərinizə çatdırım ki, belə bir düstur gələcək qarşıda. Yəni sinus 2 alfa 2 qat arqumentdir. 2 sinus alfa kosinus alfa kimi açılış olacaq. O da bizə gələcək misallarımızda daha çox lazım olacaq. İndi bizə verilən bu ifadəni yüksəldə kvadrata sağında solunda alacağım ki, sinusun kvadratı alfa üstə gəl 2 sinus alfa kosinus alfa üstə gəl kosinusun kvadratı alfa bərabərdir 2. Biz bilirik ki, sinus kvadratla kosinus kvadrat cəmi 1'dir və 2 sinus alfa kosinus alfa bərabərdir 2. Bu ifadeye bir tane t deyək. Biz bunu axtarırıq zaten. 1 üstə gəl 2t bərabərdir 2'ye. 2t bərabərdir. 1'i sağa keçirsəm 2 çıx 1 1 olacaq. T ilə bərabərdir 1 bölü 2, yəni 0,5. O da A variantındadır. 7 nömrəli sual. 7 nömrəli sualda nə edəcəm? Deməli, nəzərə alsaq ki, tangens və kotangens bir-birinin tərsidir və bunların hasili bizə 1 verər və mənfi sinus kvadratla mənfi kosinus kvadratla mənfini çölə çıxardanda qalacaq sinus kvadrat üstə gəlir kosinus kvadrat, təbii ki, mənfisi çöldə olmaq şərti ilə və digər tərəfdən nəzərə alsaq ki, tangens və kotangensin hasili də 1 verir, bu da 1 verir, cavab olacaq mənfi 1 üstə gəl 1, yəni 0 B variantı. 8 nömrəli sual 6 nömrəli sual oxşur. Eyni ilə eyni cür həll olacaq. Burada nə edərəm? Məsələn, burada ilk baxışdan ağlıma gəlir ki, bunu vurum açım. Burada vurum, buna da vurum ayrılıqda. Görək ki, nə olar? Bir dəqiqə baxın, bəlkə heç vurmayaq. Bir dəqiqə düşünək. Bir vuruq baxaq nə olacaqsa. Deməli, kosinus qalacaq orada. Əslində bu düsturdur da bizim üçün. Baxın şəkildə bax. Biz bilirik ki, sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa bərabər 1'ə. Düzdür? Götürüb mən bunların hamısını sinus kvadratına bölsəm, sinus kvadratına bölsəm, baxın nə olur? Bu bizə verir 1 üstə gəl. Bu bizə verir kotangens kvadratı alfa bərabərdir 1 böl sinus kvadratı alfa. O zaman buradaki 1'i götürüb bura keçirdikdə çıx 1 olur. Burada görürük ki 1 böl sinus kvadrat alfa çıx 1 bizə kotangens kvadrat verir. Deməli bu mötərizənin cavabı kotangens kvadratdır. Kotangens kvadratı tangens kvadrata vuruldu. Kotangens kvadratı alfa vurulsun tangens kvadratı alfa yazsam. Bu kvadratları mötərizənin xaricinə çıxartdıqda bunlar tərs edələr olacaq hasili 1 verir. 1'in kvadratı o da olur 1, cavab olur C. 1 10 nömrələrdə də eyni ilə bu şəkildə burada götürüb kosinusa bölərək göstərə bilərsiniz ki, bu hissə bizə verəcək tangens kvadratı alfanın. Bəli, növbəti sual 11 nömrəli sual. Demək, yüksəldək hər tərəfi kvadrata 5 çıxılsın kosinus kvadratı alfa bərabərdir 4'ə. Oradan kosinus kvadratı alfa 1 alıram. Kosinusun 1 olduğu yerlər, daha doğrusu kosinus kvadratının 1 olduğu yer, kosinusun 1 və yaxud mənfi 1 olduğu yerdir ki, burada da sinus həmişə 0'a bərabərdir. C variantı olacaq.
Davam edək. 12 də eyni tip sualdır, sizə qalsın. 13 nömrəli sual. Biraz əvvəl yuxarıda dedim ki, bu hissə tangens kvadratı alfanı verir. Bu tangens kvadratı alfanı 1 böl tangens kvadratına vurduqda nə olacaq? Tangens kvadratı alfanı vururam. 1 böl tangens kvadratı alfaya. Tak tak cevap qaldı 1. O da oldu C variantı. Eyni ilə 14 də sizə qalsın. Özünüz yazarsınız. 15 nömrəli ABH-sını tapın deyir. Şagirdlər ABH-sı deyirsə bunları bir-birinə vuracağım. Bunları bir-birinə vurduqda 3 vurdu 12 olacaq. Tangens vurdu tangens 1 olacaq. Cavab olacaq 12, yəni A variantı. 16 da eyni tipdə sizə qalsın. 17. Sinus 17-ni yazıram. Diqqətlə baxın. Sinus alfa vur kotangesin yerinə kosinus alfa böl sinus alfa yazıram. Üstədə gəlir kosinus alfa bərabər. Sinus alfalar getdi. İxtisara qaldı. Burada kosinus alfa, burada kosinus alfa. Cəmi oldu 2 kosinus alfa. O da oldu A variantı. 18 tipində sualda nə edirlər? Rəsmi olaraq bunun qaydası bundan ibarətdir ki, burada kotangens olduğuna görə buradan kotangesi ala bilmək üçün bütün ifadəni sinusa bölürəm. Sinusa böləndə qalır 1. Üstə gəl 2 kosinusu sinusa böləndə 2 qalır ya da kosinus sinusa böləndə kotangens alfa. Burada sinusa böləndə 1 çıxılsın. Yenə 2 kotangens alfa bərabərdir. Nə qədər kotangens yer var, yerinə -4 qoyuram və hesablayıram. İndi mən bunu başqa bir yolunu deyəcəm sizə. 1 çıx 8, 1 üstə gəl 4, yox 8 oldu 9-da 7B variantı. Digər yol nədən ibarətdir? Kotangens alfa bərabər -4-də kotangesi kosinus alfa böl sinus alfa kimi nəzərə alsaq və -4-də -4 böl 1 yazsaq, götürüb yalnız bu cür ifadələrlə danışıram. Götürüb kosinusların yerinə -4, sinusların yerinə 1 yazaraq, əslində kosinus -4 qiyməti ala bilməz, heç vaxt mümkün deyil. Sadəcə olaraq hesablama uyğun olsun deyə deyirəm. 1 üstə gəl 2 vur -4, 1 çıx 2 vur -4. Zaten biz burada bunu almadıq. Eyni ifadə almış olduq fikir verirsə. 19 sizə qalsa 20 nömrəli sual. 20-də burada -1 çıxarsa mötərizə xaricinə 3 çıxılsın. Sinus kvadratı alfa üstə gəl, kosinus kvadratı alfa. Bu da bərabərdir 3 çıx 1, yəni 2 olur. 21 nömrəli sual. 21 nömrəli sualda demək bizə verib ki, kosinus kubu çıx sinus kubu bölünsün sinus kubu çıx 2 sinus kosinus alfa. Bütün ifadəni sinus kubuna bölsəm, sinus kubuna böləndə bu olacaq kotangens kubu alfa çıx, bu olacaq 1, məxrəcdə deməli, sinus kubuna böldüyümüz üçün 1 çıx. Bax, buranı sinus kubuna böləndə kubla kvadrat gelir, burada qalır kosinus sinus, o da bizə verir kotangens alfa. Məsələn, kotangens ilə -1 yazsam, -1'in kubu olacaq -1 çıx 1 böl 1 çıx 2 vur -1. -2 böl 3 cavab olur -3'də 2G variantı. İfadəni sadələşdirin deyir. Şagirdlər 1 çıx kosinus kvadrat bizə sinus kvadrat verir. Sinus kvadratla da sinusun biri gedir ixtisara. Burada sinus kvadrat alfadır. Kvadratla bu getdi qaldı sinus böl kosinus. O da bizə tangens verir. 23 deyinlə siz yazarsınız. 24 nömrəli sual. Sinus kvadratının yerinə, bunu 2 yazmaq olar 24'də. Sinus kvadratı yerinə 1 çıxılsın kosinus kvadratı alfa yazıram. Çünki bilirəm ki, sinus kvadrat kosinus kvadrat mənə 1 verir. O zaman mən 1-dən də kosinus kvadrat çıxım, sinus kvadrat alacam. Bölünsün 1 üstə gəl kosinus alfa, üstə gəl kosinus alfa bərabərdir. Şu an bu hissəyə buraya kvadrat qoysam, A çıxır, A gəl B olduğuna görə 1 çıx kosinus alfa, 1 üstə gəl kosinus alfa olur. Burada da 1 üstə gəl kosinus alfa var, burada da kosinus alfa var. Bunlar getdi ixtisara, qaldı 1 çıx kosinus alfa üstə gəl kosinus alfa. 1 çıx kosinus alfa üstə gəl kosinus alfa qaldı burada. Bunlar da islah olub cavab qaldı 1. O da oldu D variantı. Digər tərəfdən ortaq məxrəcə gətirmək olardı. Bura 1 atıb çarpaz vursaydım əgər, surətdə alardım sinus kvadratı alfa üstə gəl kosinus alfa üstə gəl kosinus kvadratı. Məxrəc olacaq 1 üstə gəl kosinus alfa. Bunların cəmi mənə 1 verərdi. Bu da elə kosinus alfa qalıb yerində. Olardı 1 üstə gəl kosinus alfa məxrəclə eyni olduğu üçün cavab qalardı 1. 25 də bu tipdəndir. 26 nömrəli sual. Sinus x-i mötərizə xaricinə çıxarsam, yəni beləkdə sinus x qalsın. Əslində hər ikisində var, çıxarda bilərəm, bəli. Tangesi yazıram sinus x böl kosinus x üstə gəl kosinus x böl sinus x bərabərdir. Sinus x-a dəymirəm. Bunu gətirəm orta məxrəcə. Sinus x kosinus x və burada olacaq sinus kvadratı x üstə gəl
Kosinus kvadratı x bərabər. Bunlar getdi ixtisara. Bunların da cəmi bizə 1 verdi. Cavab qaldı 1 böl kosinus x c variantı. 27 sizə qalsın. 28 nömrəli sual. Kotangens alfanı mənfi 2 verib sinus soruşur şagirdə. Belə sualı iki cür yazım olar. Birinci sual 3 bucaq qaydası. 3 bucaq çəkirsən bax belə 90 dərəcə. Bu arada bunun mənfi 2 olmasına baxmayaraq biz bunu müsbət 2 kimi qəbul edəcəyik. Gözlüyündə görəcəksiniz necə deyirəmsə. Bura yazıram A, bura yazıram B, bura yazıram C. Bilirəm ki, kotangens alfa bərabərdir. Bitişik qaydanın qarşı qayda nisbəti. Bu da mənə sanki 2 böl 1 kimi 2 veriblər də. A-ların yerinə qoyuram 2, B-nin yerinə qoyuram 1. Əslində 2K, 1K yazmalıyam. Pifagor teoreminə görə C olur. Kök altında 4 üstə gəl 1, 5. İndi buradan da sinus alfa bərabərdir. Qarşı katetin hipotenuza olan nisbəti kök altında 1 böl 5. İndi deyəsiniz ki, müəllim, bəlkə cavab A-dır, bəlkə cavab B-dir. Nə bilim hansıdır? İşarə məsələsi var burada. Burada baxıram ki, burada görürəm ki, burada mənə işarə verirlər. 3pi böl 2, 2pi. Bu 4-cü bölüdür. 4-cü bölüdə sinus soruşduğuna görə, sinus mənfi olduğu üçün, deməli biz buna mənfi qoyacağıq. Bax belə. Cavab olacaq mənfi 1 böl kökdə 5. Yəni A variantı. İndi kimsə deyə bilər ki, müəllim, 3 bucaqda belə mənfi olur. Təbii ki, xeyr. Biz mənfini rübə görə qoyduq, 3 bucağa görə qoymadıq. Yəni onu nəzərinizdə saxlayın. Bəs ikinci üsul burada necədir? İkinci üsul düsturlandır. Əslində biraz əvvəl mən yuxarıda sizə bir üsul göstərmişdim ki, baxın, bax burada 1 çıxılsın, 1 bölünsün kosinus sinus kvadrat alfa bərabərdir kotangens kvadrat üstə gəl 1. Belə bir qaydamız var. Və onu burada tətbiq edəsək, kotangesi bizə verib bir dəqiqə. Kotangesi bizə mənfi 2. Gətir burada yerinə qoysaq, 1 bölünsün sinus kvadratı bərabərdir. Mənfi 2-nin kvadratı üstə gəl 1. 1 bölünsün sinus kvadratı alfa bərabərdir 5. O zaman sinus alfa da bərabərdir kök altda 1 böl 5. Daha doğrusu plus minus kök altda 1 böl kökdə 5. Və orada mən indi müsbətin mənfini götürüm desəm, o zaman yenə rübə qayıtmalıyam işarəni tapmaq üçün. Cavab olur A variantı mənfisi. 2 dənə sonra bu misalın həllini sizə göstərmiş oldum. 29 nömrəli suala baxaq. 29 nömrəli sualda bizdən ifadəni sadələşdirin deyir. Burada məsələn mötərəzəni vurub açmaq olsa elə alınacaq deyə düşünürəm. Gəlin baxaq. Tangens kvadratın 1-ə vurduğu olacaq tangens kvadratı alfa çıx. Kosinus kvadratı alfa vur tangens kvadratı alfa. Üstə gəl 1 çıx tangens kvadratı alfa bərabər. Tangens kvadratı alfalar islah oldu. Burada tangens kvadratını biz götürüb sinus kvadratı alfa bölü kosinus kvadratı alfa yaza bilərik. Kosinus'a gedər ixtisara bunun mənfisi qalar. Mənfi sinus kvadratı alfa üstə gəl 1. Bunların yerini dəyişəndə cavab yəni 1 çıx sinus kvadratı olacaq kosinus kvadratı alfa. O da Y variantındadır. Növbəti sual 30 nömrəli sualdır. Deməli, 30 nömrəli sualda bizə ifadəni sadələşdirmək tələb olunur. Biz surətdəki ifadəyə kublar fərqini düsturunu tətbiq etsək, kosinus alfa çıx sinus alfa, sonra kosinusun kvadratı alfa üstə gəl kosinus alfa sinus alfa üstə gəl sinusun kvadratı alfa. Məxrəci yazmıram, eyni olduğu kimi qaldığı üçün dəyişmir məxrəc. Və buradakı ifadəyə bir diqqətlə baxın indi. Bax, kosinus kvadrat sinus kvadrat nə verəcək bizə? Təbii ki 1 verəcək. Bu da bunların hasili. Deməli, biz də məxrəcdəki ifadəni almış olduq. Cavab qaldı kosinus alfa çıx sinus alfa. Yəni bura baxın, bax 30 məxrəcdən baxın. 1 üstə gəl sinus alfa kosinus alfa. Burada da eyni şeydir. Ona görə bunlar getdi ixtisara. Qaldı burada birinci mötərizəmiz. O da nədir? Kosinus alfa çıx sinus alfa, yəni Y variantı. 30 nömrəli sual cavabı oldu Y variantı. 31 nömrəli sual. Gəlin baxaq burada nə etmək olar. Bir neçə üsul gəlir ağlıma. Misal üçün orta məxrəcə gətirməyi düşünürəm hal-hazırda. Düşünsəm ki, burada tangens bizə sinus alfa bölü kosinus alfa kimi verilib hər ikisində. O cür yanaşdıq məsələyə. Kosinus alfa vurulsun, aç mötərizə. Birinci mötərizəmiz olacaq kosinus alfa. Burada 1 olduğu üçün buraya yazmalıyam. Kosinus alfa üstə gəl 1, üstə gəl sinus alfa. Bunu silim artıq vurulsun. Kosinus alfa 1 çıxılsın, yox 1 yox, kosinus alfa çıxılsın 1, üstə gəlsin sinus alfa bərabərdir. Uşaqlar bu kosinus getdi ixtisara bərabərdir. Məxrəcdə qaldı bir dənə kosinus alfa. Və baxıram ki, indi bir dənə buna vurursam nə olar? Kosinusu kosinusa vursam olar kosinusun kvadratı. Biz bunu soldan yazım, yer lazım olacaq bizə. Kosinusun kvadratı alfa. Kosinusu mənfi 1 vursam mənfi kosinus alfa. Kosinusu sinusa vursam, bax bunu ki buna vurdum, sonra buna vurdum, indi buna vururam, sinusa vuracağım, olacaq müsbət sinus alfa kosinus alfa. Sonra 1'i vururam. 1'i vuranda olacaq kosinus alfa çıx 1, üstə gəl sinus alfa. Sonra sinusu vururam. Üstə gəl kosinus alfa sinus alfa çıx sinus alfa. Və üstə gəl kosinus kvadratı alfa. Hörmətli şagirdlər, kosinus kvadrat
En sonunda sinüs kvadrat olmalı. İşte səhvəm. Kosinüs kvadrat yazdım. Çünki sinüs oranında axı sinüs kvadrat olur. Və kosinüs kvadratın sinüs kvadrat cəmi mənə verir 1. Burada da mənfi 1 var deyə bunlar islah oldu. Bunlara qalmadı artıq. İndi gəlin baxaq. Başqa nəyimiz var? İslah ola biləcək nəyimiz var? Məsələn, kosinüs alfalarımız var, islah oldu. Məsələn, sinüs alfalarımız var, islah oldu. Nə qaldı yerdə? Sinüs alfa, kosinüs alfa, sinüs alfa, kosinüs alfa 2 dənə. 2 dənə sinüs alfa, kosinüs alfa qaldı ki, bunu da kosinüs alfaya böləndə qalır 2 sinüs alfa, o da C variantındadır. Bunu da açılışını yazıb ixtisar aparsam, bu ikinci mötərizəsi olacaq. Yəni kublar fərqi ikinci mötərizəsi sinüs kvadratı üstə gəl sinüs alfa kosinüs alfa üstə gəl kosinüs kvadrat alfa. Bu ikinci mötərizəsi oldu. Birinci mötərizə buna ixtisar getdi. Çıxılsın misalın ardında bu da var. Sinüs alfa kosinüs alfa. Bunlar islah oldu. Sinüs kvadrat kosinüs kvadrat o da bərabərdir 1 oldu. Yəni C variantı. 32-ci sualda. 33 müxtəsər vurma üsuludur. Düşünürəm ki, bunu hər kəs görə bilir. Deməli, bu 3-də 1, 3-də 1-dir. Burada alacaq 3-də 1, 9-da 1 olacaqdır. 3-də 1-in kvadratı 9-da 1 çıxılsın. Sinüs kvadratı alfa üstə gəl. Bu da bizə verəcək 2 kökdə 3, 2 kökdə 2 bölü 3-ün mötərizə kvadratı olacaq 8 bölü 9. 8 bölü 9 çıxılsın kosinüs kvadratı alfa bərabər. Bunlar ikisi bizə 1 verir. Bu da mənfidir, bu da mənfidir. Bunlar ikisi bizə mənfi 1 verir. Oldu 0. Cavab da C variantı. 36 nömrəli sual ifadəni sadələşdirin deyir. Deməli, burada mən görürəm ki, sinüs üstə 6 kosinüs 6-nı yaza bilərəm. Sinüs kvadratının kubu üstə gəl kosinüs kvadratının kubu. Deməli, sinüs kvadratının kubu üstə gəl kosinüs kvadratının kubu. Hörmətli şagirdlər, hesabımız rahat olsun deyə bunun yerinə A, bunun yerinə B kimi götürürəm. Sanki A kvadratının kubu üstə gəl B kvadratının kubu yazılıb. Bunun atışı mənə verəcək. A kvadrat üstə gəl B kvadrat. A kvadratının kvadratı çıx. A kvadrat B kvadrat üstə gəl B kvadratının kvadratı. Nəzərə alsaq ki, bu sinusdur, bu da kosinusdur. Sinus kvadrat, kosinus kvadrat bizə verəcək 1 cəmi getdi. Orada artıq ehtiyac yoxdur, baxmıram. Və bu mötərizə qaldı. Bu mötərizə A üstü 4 mötərizəni yazaq, burada gətirək bura. Burada da bu misalın özündədir. 3 sinus kvadrat kosinus kvadrat var. Biz sinus A kosinus B dediyimizə görə üstə gəl 3A kvadrat B kvadrat. Bunları oxşar hədd kimi islah edəndə qalır A üstü 4 A üstü 4 üstə gəl 2A kvadrat B kvadrat üstə gəl B üstü 4 B kvadratın kvadratı. Bu da bizə nə verir? A kvadrat üstə gəl B kvadratının kvadratı. A kvadrat B kvadratı bizə sinus kosinus yazdığımıza görə o da olacaq sinus kvadrat üstə gəl kosinus kvadrat bərabər 1 olacaq. Cavabımız D variantı. 35 nömrəli sualda bu tipdən bir sualdır əslində, amma gəlin yazaq. Deməli, kotangens kvadratını biz yaza bilərik. Kosinus kvadrat bölü sinus kvadrat var burada. O zaman məxrəcdəki sinus kvadratla sinusu 4-ün ikisi gedər. Misal da olar bu şəkildə. Sinus üstü 4 alfa üstə gəl 2 sinus kvadratı kosinus kvadratı üstə gəl kosinus 4 alfa. Nə etdiyimi o da biləcək yəqin ki, kotangensin yerinə kosinus kvadrat bölü sinus kvadrat yazdım. Buradakı sinus üstü 4-ün 2 dənəsi sinus kvadratla ixtisar getdi. Qaldı belə. Deməli, burada özü də bu düsturda bu sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfanın kvadratı da olacaq nə? 1. Növbəti 36-cı sual eyni tipdəndir, yuxarıdakı sual tipindəndir. Özünüz yazarsınız 37 tipində sual. Deməli, 37 nömrəli sualda tangens alfanı verib bu ifadəni soruşaq. Tangens alfanı bizə 2 verdiyinə görə mən bir dənə bucaq çəkərəm. Bayaq bunu oxşar bir şey. Buna alfa deyərəm. Bura A olsun, bura B olsun, bura C olsun. Tangensin tərifində nə deyilir? Qarşı katetin bitişik katete nisbəti 2-nin 1-ə. Deməli, bura 2-dir, bura 1-dir. O zaman burada olacaq kökdə 5. Və salam, məsələ həll oldu. Sinusun yerində, sinus alfanın yerində olacaq qarşının hipotenuza, kosinusun yerində olacaq bitişiyin hipotenuza. Düzdür? Qoyuram indi yerinə 3 vur, bunun kvadratı. Burada kvadrat var, axı görürsünüz, bax. Baxın, kvadrat var. 4 bölü 5 üstə gəl 2 bölünsün. 4 üstə gəl 5 vurulsun. İndi bu kvadratın yerinə bunun kvadratı olacaq 1 bölü 5 bərabərdir.
Və ixtisarlar gedir burada 5'lər, burada qalır 4 üstə gəl 5 qalır məxrəcdə. Burada nə olacaq? Deməli 5'də 12 üstə gəl 2'nin yerinə 5'də 10 yazıram. Misalımız olacaq belə 5'də 22, 5'də düşəcək məxrəcə olacaq 25'də 22, yəni D variantı olacaq 37 nömrəli sualda. Davam edək. 38 nömrəli sual. Bunu oxşarın bayaq yazdım. Elə ki, bu cavabını yaza bilərsiniz, yaxud üstünü yaza bilərsiniz. Amma rubi nəzərə alın mütləq şəkildə. Burada yazmışdıq, elə 28 nömrəli sual yazmışdıq 10 sual əvvəl. 39 nömrəli sualda nə edəcəm? Kotangens alfanı almaq üçün bunları hamısını sinus kvadratı alfaya bölürəm. Sinus kvadratı alfaya böləndə fikir verin. Böldüyüm sinus kvadratla bu sinusun biri gedəcək, qalacaq məxrəcdə sinus. Kosinus bölü sinus olacaq kotangens. 3 kotangens alfa üstə gəl. Bu da mənə verəcək kotangens kvadratı alfa böl. Bu olacaq deməli 1 sinus kvadratı böldüyüm üçün çıx 2 kotangens kvadratı alfa. Və kotangens 2 verildi. Baxın, qoyuram yerinə. 3 vur 2 üstə gəl 2'nin kvadratı böl 1 çıx 2 vur 2'nin kvadratı. 6 üstə gəl 4 böl 1 çıx 8 10 böl mənfi 7. Mənfi 7'də 10 A variantı. Gəldik 40 nömrəli çalışmaya. Funksiyanın qiymətlər çoxluğunu tapın deyir. Bayaqları mən sizə bir düstur göstərdim. Sinus 2 alfa bərabərdir 2 sinus alfa kosinus alfaya. Diqqət edirsinizsə bizə verilən misalda, yəni 40 nömrəli misalda burada 2 yoxdur. Olsaydı 2 qəşəng belə yığacaqdım. 2 yoxdur. Bəs nə edək? Biz yaradıcı olmalıdır. İnsan yaradıcı olmalıdır. İnsan özü nəsə düzüb qoşmalıdır. Bərabərdir. Fikir verdiniz. Buraya 2 gətirdim özümdən. Bərabərdir. 2'də 1 vur. Buraya yığılacaq olacaq sinus 2x çıx 2'də 1. Bizə bilir ki, sinusun qiymətlər çoxluğu harada dəyişir? Mənfi 1 aralığında dəyişir. Parçasında daha doğrusu. 2'də 1'i mənfi 1'ə vuranda olacaq mənfi 2'də 1 çıx 2'də 1 olacaq mənfi 1. Hər ikisi mənfi olursa toplanılır. Sonra 2'də 1 vuracağım 1'ə çıxacağım 2'də 1. Yəni 2'də 1 vuranda 2'də 1 çıx 2'də 1 cavab olacaq 0. Qiymətlər çoxluğu olacaq harada? Mənfi 1 0 aralığında dəyişmiş olacaq. O da A variantındadır. Növbəti suala baxaq. Eyni sualdır. Sizə qalsın. 42. Burada şagirdlər bax. İndi təsəvvürləyin də. Bunu görürsünüz, bunu təsəvvürləyirsiniz, bunu görürsünüz. İndi təsəvvürləyin ki, bu kvadratdır, bu da kvadratdır. Görün, aşağıda yazacağım bunu. Deməli, sinus kvadratı alfa kosinus kvadratı bərabərdir. Mən bunu görün neyin gələm? Sinus alfa kosinus alfa vurulsun sinus alfa kosinus alfa kimi yazıram. Bərabərdir. Bayaq kimi bunların ikiləri çatmır. Düzdür, misalda 2 çatmır. 2 çatmırsa bəs nə edirəm? Bunu 2'yə vurub 2'yə bölürəm. Olacaq 2'də 1 vur 2 sinus alfa kosinus alfa. Vurulsun. Bunu da 2'ye vurup 2'ye bölürəm. 2'də 1 vur 2 sinus alfa kosinus alfa bərabərdir. Bu mənə verir, bu mənə verir. Yığılacaq. Deməli 2'də 1'i 2'də 1'ə vuracağım. Olacaq 4'də 1. Bunlar da yığılıb 4'də 1, 2'də 1 siz. Olacaq sinus. Baxın, fikir verin. Bu nə verir mənə? Sinus 2 alfa. Bu nə verir? Bu ikisine bir yerdə. Sinus 2 alfa. Olacaq sinusun kvadratı 2 alfa olacaq. Misalın özünün üstə gəl 3 də var. Misalımızı bir dənə bu şəkildə yazaq. Üstə gəl 3. Yəni xəttdən aşağı baxın. Sinus kvadratın qiymətləri çoxluğu 0 1'də dəyişir. 0 qoyduqda 4'də 1 vur 0. 4'də 1'i 0'a vuranda 0 olacaq. Üstə 3 gələndə 3 olacaq. 4'də 1'i 1'ə vurub 4'də 1 edəcək. 3'ə vuranda olacaq 3 tam 4'də 1. Yəni cavabımız olacaq C variantı. 42 nömrəli suala cavab oldu C variantı. Düşünürəm ki, başa düşdünüz. 43 də eyni bunun kimidir. 44 nömrəli sual. Şagirdlər 44 nömrəli sualda A kubu B kubu kimi açılış yazmış olsam A üstə gəl B, A kvadratı çıx AB üstə gəl B kvadratı almış oluram. İndi burada mənə A üstə gəl B hissəsi ki var. Sinus alfa üstə gəl kosinus alfa onu mənə A veriblər. Yəni bu A ilə bu A-nı qarışdırmayın. Gəlin bəyəriyim də. Buna M deyim. Buna M deyim, qarışmasın deyə misalımız. Deməli, bu bizim üçün A-dır. Misalın özündə A verilib. Yazıram A. Vur. Şagirdlər, bu hissəni, kvadratlar cəmini yaza bilərəm. M üstə gəl B-nin, bizə üstə gəldə, yəni kvadratı çıx 2MB. Həmçinin bir dənə MB də burada olduğu üçün 3MB olacaq. Düzdür? Bəli. Və bunu bizə veriblər A kimi. Yəni, bərabərdir.
A vurulsun A'nın kvadratı çıxılsın 3MB. Bilirsiniz də MB burada sinusla kosinusla mən qısa olsun deyə MB yazmışam. Kimsə baxıb düşünə ki MB hardan gəlirdi? M sinusa demişəm, B-dən kosinusla demişəm. Və burada indi mənə bunların hasili lazımdır. Cəmdən hasili necə alım? Biraz əvvəl demişdim. Cəmdən hasili almaq üçün bərabərliyin sağını da solunu yüksəldir kvadratı. Onun atışı mənə verir. Onun atışı verir sinus kvadrat üstə gəl 2 sinus kosinus üstə gəl kosinus kvadrat bərabərdir A'nın kvadratına. Sinus kvadratla kosinus kvadrat 1 üstə gəl 2 sinus alfa kosinus alfa bərabərdir A kvadratına. Biz bunu axtarırıq. Axtardığımız seviyəni T deyək. 2T bərabərdir A kvadrat üstə gəl yox çıx 1. T ilə bərabər olacaq A kvadrat çıx 1 böl 2. Bu T dediyim nədir? T dediyim bunların hasilidir. Hasili alıram, gəlirəm bu MB-nin yerinə. Bax bura. Misal necə olacaq indi? A vurulsun, A kvadratı çıx 3 vurulsun. Hasil neydi? A kvadrat çıx 1 böl 2. A kvadrat çıx 1 böl 2. Bəli. Bu 3'ü indi bu sürətə vuraq uşaqlar bax. Bu 3'ü götürüb sürətə vuraq. Olacaq 3 A kvadrat. Burada olacaq 3. Bu mənfiyə dəymirəm. Bu mənfi qalıb yerində. İndi orta məxrəc 2 daxil 2-yə gətirsəm orta məxrəcə buranı sileyim. A vurulsun aç mötərəzə 2 A kvadrat çıx 3 A kvadrat çıx 3. Üstə gəlir olacaq. Qabağındakı mənfiyə görə. Bərabərdir. Buradan bunlar islah olub qalır mənfi A. Qabağındakı A-ya vuranda olacaq mənfi, daha doğrusu A kvadrat qalır. Olacaq mənfi A kubu. Üstə gəl 3A böl 2. Bu bizim aldığımız cavabdır. Lakin bu bizim aldığımız cavab deyəcəyim bu hissədir. Bax, bu hissədir. Lakin nəzərə alsaq ki, burada bu məxrəcdə 2 də var. Yəni, ümumi bu ifadəni də 2-yə də bölməliyəm ki, misalın özünü alım. Bu olacaq 4, burada olacaq 3A çıx A-nın kubu. Yəni, D variantı olacaq. 45 də buna oxşar bir sualdır. Sizə qalsın. 45 nömrəli sualda bu sualdandır. 46 nömrəli suala baxaq. Deməli, 6-nı mötərəzə xaricə çıxarsam, burada 6-nı mötərəzə xaricə çıxarsam, qalacaq sinus üstü 4 alfa üstə gəl, kosinus üstü 4 alfa. Bu da əslində sinus kvadratı alfa üstə gəl, kosinus kvadratı alfanın kvadratı, bu alfadır. Çıxılsın, deməli, 2 sinus kvadratı alfa, kosinus kvadratı alfa deməkdir. Bu da bərabərdir. 6 vurulsun. Bu bizə 1 verir. 1 çıx. İndi baxın. Bu hissəyə fikir verirsiniz. Bayaq mən sizin üçün yazdım ki, sinus kvadrat, kosinus kvadratları ayrı-ayrı yazmışdım. 2'ye vurub 2'lərə bölmüşdüm. Ondan sonra 4'də 1 sinus kvadrat 2 alfa almışdım. Yəni qabağında 4 olması lazım idi. Amma bizim misalımızda 4 yox 2'dir. Deməli mən nə edirəm? Mən götürüb 2'yə vurub 2'yə böləcəm. Olacaq 2'də 1 sinus kvadratı 2 alfa. Bax bu hissədə 2 olmasaydı əgər, buradakı 2 olmasaydı əgər, mən bunu 4'də 1 yazmalıydım. Hazır 2'nin 1'i olduğuna görə bir dənə 2'yə vurum, 2 ilə 2'yə yox. Bax bunu burada yuxarıda bayaqları buna oxşar bir şey yazmışdım mən sözümə. Bura fikir verin, buranı görürsünüz. Bax burada bayaq biz burada 2 dəfə 2'də 1'ə vurduq. 2 dəfə 2'də 1'ə vurduq. Ona görə ki, heç bir dənə burada var. Burada heç bir dənə 2 yox idi burada. Heç bir dənə 2 yox idi deyə ayrı-ayrı görünən göstərək. Ayrı-ayrı 2'lərə vurduğumuza görə 2 dənə də 2'də 1'lərə vurmuşdum. Lakin hal-hazırki misalımızda 2'nin biri var. Sanki bu var. Bu varsa bu 2'də 1 artıq ehtiyacı olmayacaq. Bir dənəsi lazım olacaq bizə. Bəli, bərabərdir. İndi bu da bərabər. Daha doğrusu bərabər yox. Bizə bunun qiymətləri çoxluğunu istəyirlər bizə, düzdür? Sinus kvadratının qiymətləri çoxluğu olacaq 0, 1. Deməli 0 qoyanda 2'də 1 vurulsun 0 ilə 0 eləyir. 1-dən 0 çıxanda 0. 6'ya vuranda olacaq 6. 6 olacaq. 1 qoyanda sinusun yerinə 1 olur. 2'də 1 1'ə vuranda 2'də 1. 1'dən 2'də 1 çıxanda 2'də 1 qalır. 6'ya vuranda olur 3. Deməli cavab oldu 3, 6. Yəni B variantı. 47 də eyni bunun kimidir. 48 nömrəli suala baxaq. Bizim əlimizdə var hasil və bizə deyir ki, bu ifadənin qiymətini hesablayın. Deməli, normalda A ədədinin modulu kök altında A'nın kvadratına bərabərdir. Ona görə də 3 vurulsun. Bu modulun yerinə kök altında sinus alfa çıx kosinus alfanın kvadratı yazıram. Məqsəd burada hasili almaqdır. Demişdim ki,
fərqdən və cəmdən hasil almaq üçün kvadrata yüksəltmək lazımdır. Bu işdə misalın üçüncü qoyuram yerinə. Bu kvadrata yüksəltsəm indi burada nə alacağım? Sinusun kvadratı alfa çıxılsın 2 sinus alfa kosinus alfa üstə gəl kosinusun kvadratı alfa bərabərdir 3 vurulsun şagirdlər. Sinus kvadratı kosinus kvadratı bizə verəcək 1 çıx 2 vurulsun. Sinus alfa kosinus alfa bizə verəcək 4 8-də 3 bərabərdir. Deməli nə olacaq bunca 3 vurulsun kök altında 1 çıxılsın 2 əxsər 4-də 3 qalır. 1 çıx 4-də 3 də bizə verir kök altında 4-də 1 o da olur. 3 vur 2-də 1 yəni 1,5 y variantı 49 sizə qalsın 50 nömrəli suala gəlin bərabər şəkildə baxaq. Deməli belə bir ifadə verib bizə görürük. İfadəni sadələşdirin deyir. Bu ikisindən sinus kvadratını mötərizə xaricə çıxartacaq. Qalar 1 çıxılsın sinus kvadratı alfa. Üstə gəl kosinus 4 alfa. Yine aşağıda da kosinus kvadratı alfa çıxardıram mötərizə xaricinə. Qalır 1 çıxılsın kosinus kvadratı alfa. Üstə gəl sinus 4 alfa bərabərdir. Şagirdlər bu mənə verir. 1 çıx sinus kvadrat nə verir? Kosinus kvadrat verir, düzdür? Kosinus kvadrat alfa. Bu da bizə bu hissəsi sinus kvadrat alfa verir. Deməli misalımız oldu yuxarıda sinus kvadrat kosinus kvadrat alfa üstə gəlir kosinus 4 alfa. Burada da kosinus kvadrat alfa sinus kvadrat alfa üstə gəlir sinus 4 alfa. İndi şagirdlər mən nə edəcəm? Götürüb buradan kosinusları çıxardacağım mötərizə xaricinə. Olacaq kosinus kvadratı alfa çıxanda qalacaq sinus kvadratı alfa üstə gəl kosinus kvadratı alfa bölünsün. Buradan da götürüb sinus kvadratları çıxardacağım mötərizə xaricinə. Qalacaq kosinus kvadratı alfa üstə gəl sinus kvadratı alfa. Bunlar 1 verir, gedir ixtisara və qalır burada kosinus kvadrat bölü sinus kvadrat. O da bizə nə verir? Kotangens kvadrat alfanı verir. Kotangens kvadrat alfa verir ki, o da C variantındadır. 51 nömrəli sual. Hasili 6 cəmi 5 olan ədədlər nə olacaq? Sinus alfa çıx. Deməli 3 sonra sinus alfa çıx 2. Hasili 6 cəmi mənfi 5 olan. Məxrəcdə hasil mənfi bir cəmi. Bu arada biraz səbirli olun. Baxın burada başqa cür bir balaca. Baxın mənfi 1 və kosinus kvadrat verib. Bunların yerinə mən sinus kvadrat alfa yazsam. Sinus kvadrat alfa yazsam. Üstə gəl 2 sinus alfa. Burada səhv oldu. Burada olmalıydı mənfi sinus kvadrat alfa. Niyə? Çünki baxın kosinus kvadratından 1 çıxmağı yox. 1-dən kosinus kvadratını çıxanda bizə sinus kvadrat verirdi. Əgər kosinus kvadratdan 1 çıxanda mənfi sinus kvadrat olacaq. İndi burada da ortaq vuruq nə var? Mənfi sinus kvadrat var. Mənfi sinus alfa var. Çıxardan da burada qalar sinus alfa burada qalar. Mənfi 2. Bax geri vurub açanda bu alması üçün. Bundan sonra sinus alfa çıx 2-lə qədər ixtisara. Bu mənfi ilə verərəm bura. Onlar 3 çıxılsın sinus alfa bölünsün sinus alfa. Yəni D variantı olar. 52 nömrəli sual. Daha harasa bayaqki suala biraz oxşuyur. Deməli orta məxrəcə gətirib yaza bilərəm. Və yaxud da konkret düsturda var. Bunun üçün düsturda yenə qoya bilərəm. Bir neçə üsul var. Burada yəni çox üsullar var burada hal-hazırda. Məsələn mən nə edərəm? Demək buradakı kotangensi yazaram. Kosinus x böl sinus x kimi orta məxrəc olar. Sinus x çıx sinus x vur kosinus x. Orta məxrəcə birinci kəsr məxrəcdən bölürsəm burada qalar sinus x. Burada da qalar 1 çıx kosinus x. Sinus x-ə vursam sinus kvadrat x və mənfi kosinus x-ə 1-ə burada mənfi kosinus x və müsbət kosinus kvadrat x bərabərdir. Şagirdlər diqqətlə bax, məxrəcdən sinus x-i mötərizə xaricə çıxarsam 1 çıx kosinus x qalacaq. Surətdən də bunların cəmi 1 vermir. Çıx kosinus x. Getdi bunlar ixtisarı. Qaldı burada 1 böl sinus x. Bu da D variantındadır. Deməli 53 nömrəli sual. Kəsin surət və məxrəcini gəlin. Yəni bu misalda bunu almaq üçün məxrəcə bura kosinus alfa. Kosinus x-ə daha doğrusu vururam.
surəti də məxrəcidir. Görün nə olacaq. Kosinus x qalsın. Bu da qalsın. Bu olacaq kosinusun kvadratı x. Biz bilirik ki kosinusun kvadratı 1 çıxılsın sinusun kvadratına bərabərdir. Bunu da biz kvadratlar fərqi kimi açsaq məxrəci. Olacaq 1 çıx sinus x, 1 üstə gəl sinus x. Buna gedəcək ixtisarı. Bu da bizim axtardığımız deyil. Demək cavab olacaq 2. Deməli 54-cü sualda tangensi yeni yazıram. Sinus x böl kosinus x. 1 üstə gəl tangens kvadratını yeni yazıram. 1 böl kosinus kvadrat x. Üstə gəl 1 üstə gəl kosinus x böl sinus x. Məxrəcdə də yazıram. Birbaşa olaraq 1 böl sinus kvadrat x bərabərdir. Gətsə bunu ortaq məxrəci olacaq. Kosinus x. Kosinus x çıx sinus x. Burada da 1 böl kosinus kvadrat x üstə gəl. Bu da ortaq məxrəcə gətirsəm sinus x üstə gəl kosinus x böl 1 böl sinus kvadrat x. Bu kosinusdan bu kvadrat getdi. Bu sinusdan bu kvadrat getdi. Bu kosinus qalxdı bura. Bu sinus da qalxdı bura. Bərabərdir. Bunları vurub açsam olacaq kosinus x. Kosinus kvadrat x çıx sinus x kosinus x üstə gəl. Sinus kvadrat x üstə gəl kosinus x vur sinus x bərabər. Bunlar islah oldu. Qaldı kosinus kvadrat sinus kvadrat olacaq 1. Yəni D variantı. 55-də ortaq məxrəcə gətirdikdə alıram sinus kvadrat x kosinus kvadrat x. Surətdə də kosinus kvadrat x üstə gəl sinus kvadrat x. Bu özü bizə 1 verir. Bu getdi. Bunu da bayaq yuxarıda danışmışdıq ki, nə edirik? 4'də 1'e vurup 4'də 4'də 1'e, yəni 4'də 4'ə bölükdə. Bu da bizə verib 4'ü qalsın bura. Bu da bizə 4 bölünsün sinus kvadratı 2 2x verir. Və qiymətlər çox uzun. Şagirdlər mən götürüb burada sinusun yerine təbii ki müsbət qiymətlər qoya bilərəm. Kvadrat var deyə 0 1. Lakin aydın məsələ 0 alınmaz məxrəc olduğu üçün belə. Bax mən 1 yazsam 4 böl 1 4 olacaq. Aydın məsələ düzdür. Mən götürüb 2 yaza bilmərəm, amma 2'də 1 yaza bilərəm. Mən bura 2'də 1 yazsam, 4 böl 2'də 1 yazsam, nə olacaq? 2 gəlib bura vurub olacaq 8. Tamam. Mən bura 2'də 1 yox, hətta 0'a yaxın olduğu üçün 100'də 1 də yaza bilərəm. O zaman bu olacaq 400. Mən bura 1000'də 1 yazsam bu olacaq 4000. Görürəm ki, sinus kvadrat 2x'in qiyməti kiçildikcə kəsin qiyməti artır. Hara gedir? Müsbət sonsuzluğa. C variantı. 56 nömrəli sual. Tangensi almaq üçün hamısını götürüb bunları bölsəm sinus kubuna, bayaq yuxarıda buna oxşar sual yazmışıq. Bu qalacaq, daha doğrusu kosinus kubuna. Burada qalacaq 1, burada qalacaq tangensin kubu, yəni 8. Burada qalacaq deməli 1, üstə gəl, burada qalacaq 3 vur 2. Tangens özü qalır da burada. Bunları biz bölürük hamısını kosinus kubuna, buradan alınacaq 9 bölünsün 7 A variantı. Bayaq demək olar ki, bir bunun kimi bir şey idi, yuxarıda yazmışdıq. Tapın bir dəqiqə onu. Bir dəqiqə. Bax buradaydı. İndi isə baxırıq neçəyə? 57 nömrəliyə. Kotanges 7x bölünsün 34 bərabərdir 7 olar. Kosinus 7x bölünsün 14'ü 17'ni hesablayın. Şu an kosinus elə ki belə 7x bölünsün 34 ilə 7x bölünsün 17 necə əlaqələndirə bilərik? Elə ki bunun 2 qatıdır da bu deyil. 2'yə vuranda bu alınır da. Mən buna bir alfa desəm, buna da beta desəm, beta bərabərdir 2 alfaya. Düzdür? Bəli. Yəni kosinus beta hansı ki 7x bölü 17'dir. Bu əslində bərabərdir kosinus 2 alfaya bərabərdir. O da bərabərdir. O da bərabərdir. Deməli, kosinus 2 alfa, kosinus kvadratı alfa çıx sinus kvadratı alfa deməkdir. Gətirib burada kosinus kvadratının yerinə 1 çıx sinus kvadratı alfa yazsam, bunlar əsas trigonometrik eyniliklərdir. Bunlara əzbər bilməlisiniz. 2 sinus kvadratı alfa alınır. Yaxşı, bu da bərabərdir. Bu qalsın hərlik, bu qalsın.
Bu qalsın. Biz bilirik ki 1 üstə gəl kotangens kvadrat alfa bərabər 1 böl sinus kvadrat alfa. Düzdür? İndi bu sinus kvadrat özü nəyə bərabər olacaq? Burada yazıram, ardan yazıram. 1 çıx 2 vurulsun. 1 bölünsün 1 üstə gəl kotangens kvadratı alfaya. Vəssalam, kotangens kvadratı alfanı, kotangens alfanı bizə 7 vermişlər, kvadratı olacaq 49. Misalımız necə olacaq? 1 çıx 2 vur 1 böl 1 üstə gəl 49. Bilirsiniz necə oldu? Bura fikir verin, bura baxın. Bunu elə ki burada yazdım da. 1 çıx, bu bizə 50 verir. 2 böl 50, yəni 1 çıx %4, o da olacaq 0,96 A variantı. Bəli. İfadəni sadələşdirin deyir 58 nömrəli sualda. Kosinus kubunu kosinus alfa vur kosinus kvadratı alfa kimi yazsam, məxrəclə hələlik işim yoxdur. Bunu da sinus alfa vur sinus kvadratı alfa kimi yazsam, bərabərdir. Kosinus alfa vur kosinus kvadratını 1 çıx sinus kvadratı alfa yazıram. 1 üstə gəl sinus alfa çıx sinus alfa, bu da 1 çıx kosinus kvadratı alfa böl 1 üstə gəl kosinus alfa. Şimdi burada açışı görürsünüz də, bu kvadratlar fərqi açsam 1 çıx sinus və 1 üstə gəl sinus. 1 çıx kosinus və 1 üstə gəl kosinus. 1 üstə gəl kosinuslar, 1 üstə gəl sinuslar gedir. Qalır misalımız belə. Kosinus alfa 1 çıx sinus alfa çıx sinus alfa 1 çıx kosinus alfa bərabərdir. Bunu vurub açsam, alacam kosinus alfa çıx kosinus alfa sinus alfa çıx sinus alfa üstə gəl sinus alfa kosinus alfa. Bunlar islah olur, qalır kosinus alfa çıx sinus alfa, yəni Y variantı. 59 nömrəli sual baxırıq. Biz tangensin yerinə yaza bilərik sinus bölü kosinus. Gedək kosinuslar ixtisara qalır. Burada sinus vursun, sinus kvadratı qalar. Onu da vurub açsaq 3 çıxılsın 3 sinus kvadratı üstə gəl 3 sinus kvadratı alfa üstə gəl 2. Bunlar islah olaraq cavab qalar 5. 60'da bu sualın eynisidir. 61 nömrəli sual. Deməli, bu bizə bərabərdir. Bu kvadratlar cəmi. Tangens alfa üstə gəl kotangens alfanın kvadratı çıx 2 tangens alfa kotangens alfa. Bu da bizə 1 verir. Və cəm də 4 verir. 4'ün kvadratı çıx 2, 16 çıx 2, 14 olacaq. Burada bunu nə etmək olar? Sinus kvadratı yazmaq olar. Bayaq kimi 1 çıx kosinus kvadrat alfa. O da 1 çıx kosinus kvadrat alfa. Müxtəsərlərlə bunu açanda 1 çıx kosinus kvadrat olacaq. 1 çıx kosinus 1 üstə gəl kosinus. 1 üstə gəllər gedib qalacaq. Burada 1 çıx kosinus alfa üstə gəl. Burada da 1 çıxlar gedib qalacaq. 1 üstə gəl kosinus alfa bərabərdir. Bunlar islah olub qalacaq 2. 63 də bunun kimidir, eynidir. Kosinus kvadratlarının yerinə 1 çıx sinus kvadratı yazıb açılışlar yazıb ixtisarlar gedəcək. Və yaxud yuxarıda buna oxşar bir şey yazdıq. Gəldik bura. Bunu əslində yuxarıda yazmışam bayaqları. Bilirsiniz necə? Kvadratların kubları kimi yazmışam. Və bu elə bir ki, belə danışaq da. A kubu üstə gəl B kubunun düsturu var. Bizdə A üstə gəl B'nin kubu çıx 3AB A üstə gəl B kimi bir düsturumuz var. Bu tətbiq edəndə alıram ki, sinus, bizdə burada sinus üstə 6 olacaq sinus kubunun kvadratı, üstə gəlib kosinus kubunun kvadratı. Bu bərabərdir, mənə nə verəcək? Sinus, üzr istəyirəm, çox üzr istəyirəm. Belə yazılmalı, yerlərini səhv yazdım. Sinus kvadrat üstə gəl kosinus kvadratın kubu, çıx 3 sinus kvadrat kosinus kvadrat. Burada da sinus kvadrat alfa üstə gəl kosinus kvadrat alfa bərabərdir. Şu an sinus kvadrat kosinus kvadrat cəmə 1 verir. 1'in kubu 1 çıx. 3 vurulsun, bu qalsın. Çünki burada 1 verəcək. 3 vurulsun sinus kvadrat alfa vur kosinus kvadrat alfa. Bax, bu var. Bu altılar olan hissənin cavabı budur. Görürsünüz. Bunu da üstünə gələndə bunlar islah olur. Yerdə qalır 1, 1 çıx 1, yəni cavab qalır 0. Ümumi ifadənin cavabı olur 0. 65'e gəlincə isə kosinus kvadratı alfanın yerinə yazaram. 8 çıx 5 olsun, 1 bölünsün, 1 üstə gəl tangens kvadratı alfa. Bundan sonra adi hesablamada 8 çıx 5 olsun, 1 bölünsün, 1 üstə gəl 4'də 1. Çünki tangensi 2'də 1 vermişlər. Kvadrat oldu 4'də 1.
Və geri sadi hesablama 8 çıxılsın, 5 vurulsun 4-də 5, 5'lər getdi, 8 çıx 4 qaldı, cavab oldu 4. Bu 4 bura gəlir də bilirsiniz də 5'lər ixtisar getdi. Belə. 66 da eyni bunun kimidir. Sinus kvadratı yenə 1 bölsün 1 üstə gəl kotangens kvadratı yazılacaq, hesablanacaq. 67 deyir. A'nın hansı natural qiymətində bu eynini doğrudur. Şagirdlər, bunların belə deyim də ixtisar edə bilməsi üçün bunların eyni olması lazımdır. Arqumentlərin eyni olması lazımdır. A kvadrat üstə gəlsin 5, A üstə gəlsin 8'in bərabər olması lazımdır. 9 A üstə gəl 20. Burada da bunların sola keçəndə çıxma olacaq. Bərabər 0 qalacaq. A kvadrat çıx 4A çıx 12 bərabər 0. Hasil mənfi 12 cəmi müsbət 4 olanlar 6 və mənfi 2'dir. Son şərtini A-nın hansı natural qiymətləri üçün cavab olacaq 6 mənfi 2'ni götürməyəcəyik. 68 də eyni ilə bunun kimi bir sualdır. 69 nömrəli sual. Sinus kvadratın mötərizə xaricinə çıxartsam, qalar burada 1 çıxılsın kosinus, yox, 1 çıxılsın sinus kvadratı alfa. O da bizə verər. Deməli, sinus kvadrat vur, kosinus kvadrat alfa. Əslində bunu belə saxlayaq. Əslində heç bu ehtiyac yox idi. Bu mən də bu kosinusdur, kotangesi bu. Gözləyin, bir dənə bucaq ataram bura. Bucaqdan alaram bura alfa atsam. Kotangesi nədir? Biçin qarşıya. Pifagordan bura kökdə 10 olur. Və salam sinus nə olacaq? 3 böl kökdə 10. Sinus alfa bərabərdir 3 böl kökdə 10. Bəs kosinus nə olacaq? 1 böl kökdə 10. Kosinus alfa bərabərdir 1 böl kökdə 10. Burada qoysam indi yerinə. Sinusun kvadratı olacaq 9 böl 10. Vur. Kosinüsün kvadratı nə olacaq? 1 böl 10. Cavab olacaq %9. Bitdi. Bu qədər sadə. Növbəti sual 70 nömrəli sual. Bunu açılışını yazmış olsam, birinci mötərizə ilə bu gedəcək ixtisara qalacaq. Tangensin kvadratı x çıxıl üstə gələnsin tangens x vur kotangens x üstə gəl kotangensin kvadratı x. Bu da getdi 1 oldu. Bərabərdir. Tangens kvadrat kotangens kvadratının yerinə nə yazaram? Tangens x üstə gəl kotangens x'in kvadratı çıxılsın 2 tangens x kotangens x. Bir də bu 1 var. Üstə gəl 1. Bərabərdir. Bu da 1'ə gedir. Bu misalda 1'ə gedir. Bunun cəmdə 3 veriblər. 3'ün kvadrat çıxılsın 2 üstə gəlsin 1. 9 çıx 2 7 üstə gəl 1 8 oldu bu ifadənin cavabı da. 71 nömrəli sual. Sinus alfa kotangens alfa bərabər olarsa bu ifadənin qiymətini hesablayın deyir. Sinus alfa bərabərdir. Sinus alfa böl. Burada kosinus alfa böl sinus alfa. Bunu çarpıcı vuranda sinusun kvadrat alfa kosinus alfaya bərabərdir. Bu yalnız 0'da ola bilərdi. Yəni başqa hansı halda sinusun kvadratı kosinusa bərabər ola bilər. Çünki eyni bucaqda bunlar 1 almırlar. Və yaxud da ki kosinusun mənfi 1 aldığı yerdə kosinus 0 alır. Ancaq 0'da ola bilər bu. Bir dəqiqə. Yox, sinus 0 ola bilməz məxrəcdə olduğuna görə. Gəlin birlikdə bu kosinus sinus kvadratına bərabər burada nəzərə alaq. 4 çıx kosinus kvadrat alfa çıx. Kosinus yerinə yazaq sinus kvadrat alfa. Buradan mənfi 1'i çıxardaq mötərizə xaricinə. Bərabərdir 4 çıx 1 3. Və salam belə. 71. Tangesdəki kotangens bizə 3 verib. Tangens kvadratdan kotangens kvadrat cəmi var. Yüksəldir bunun kvadrata. Bir dəqiqə burada nə edə bilərik bunu? Vurduqda bu işlə ali vurmada. Bunu kvadrat yüksəldən alıram. Baxın. Tangens kvadrat alfa üstə gəl 2 tangens alfa kotangens alfa üstə gəl kotangens kvadrat alfa bərabərdir 9'a. Bax bununla bu. İndi buna fikir verin. Burada tangens kotangens hansı 1 verir? Bu müsbət 2'nin keçəcəyində burada 9 çıx 2 7 qalır. Deməli tangens kvadratla kotangens kvadratın cəmi 7'dir. Çıx. Cəmi 7'dir. Bunu saxlayaq. İndi gəlin bura. Qayıdıram bura. Tangensin yerinə yazıram. Sinus alfa böl kosinus alfa üstə gəl. Kosinus alfa böl sinus alfa. Ortaq məxrəcə gətirirəm. Sinus kosinus alfa. Orta məxrəcə bir kəsi məxrəcə bəndə sinus qalır. Burada bəndə kosinus qalır. Bunlar vuran olaraq sinus kvadrat alfa üstə gəl. Bunlar da vuran olaraq kosinus kvadrat alfa. Bu da bizə 1 verir axı. Hoppa. Deməli bu da bərabərdir 3'ə. Bu da 3'dür. Всё. Qabağında mənfisi var bu arada. 7 çıx 3 cavab olacaq neçə? 4. Yəni variant yoxdur. Demək istəyirəm ki, hansısa bir variant, amma variant yoxdur. Növbəti sual 73 nömrəli sual. Deməli, bizə verib ki, sinus çıx kosinus bərabərdir budur. Buradan da bunu istəyir bizdən 7 vur kosinus 2 alfa çıx 2 alfanın kvadratını.
Buranı yüksəldik kvadrata. Kvadrata çıxışında olacaq sinus kvadrat alfa çıx 2 sinus alfa kosinus alfa üstə gəl. Kosinus kvadrat alfa bərabərdir 4 bölü 7. Sinus kvadrat kosinus kvadrat bizə 1 verir. 1 çıx 2. Baxın, bu hissədə mənə sinus 2 alfa verir. Sinus 2 alfa bərabərdir 7-də 4-ə. O zaman sinus 2 alfa olacaq 7-də 3. Əla. İndi gəlin nə edək? Gəlin burada bunu yüksələk kvadrata alıram. 49 kosinus kvadratı 2 alfa bərabərdir. 49 vurulsun. Kosinus kvadratı yenə yazıram. 1 çıxılsın. Sinus kvadratı 2 alfa yazıram. Bərabər. O da mən burada bir dəqiqə sinus 2 alfa tapmışam. 7-də 3. Cavab olacaq 49 vur. 1 çıxılsın. 49-da 9 bərabərdir. 49 çıx. 49-da gedəcək olacaq 9. Cavab olacaq 40. 73'te. 74. Deyir ki bizə antapın x sıfırının pi bölü 2 araya birinci rübdən olan bir ədəddir. Bunlar ixtisarlaraq 2 qalsın. 2 qalsın bizim üçün. 2 qalsın. Deməli, burada çarpaz vursaq bunları çarpaz vursaq 2 kosinus x bərabər kökdə 5 sinus x-a. O zaman cos x bərabərdir kökdə 5 sinus x bölü 2'ya. Əsas trigonometrik eynilikimiz var da, bilirsiniz ki bu bərabərdir 1'ə. Kosinus yerinə gətirib burada qoysam. Deməli, alıram 5 bölü 4 sinus kvadrat x bərabər 1. Sinus kvadrat x çıxardım ötəcək xaricinə. Burada 1 olur. Sinus kvadrat x çıxardan ötəcək xaricinə. 1 üstə gəl 4'də 5 bərabər 1. 1 üstə gəl 4'də 5 bizə nə verir? 4'də deməli 9. Sinus kvadrat x bərabər 9'da 4'ə. Kök alanında sinus x bərabər olacaq 3'də 2'yə. Sinus x olacaq 3'də 2. Əssalam, gətirib qoyaq burada yerinə, burada. Deməli, 4 bölünsün 3'də 2 bərabərdir a-ya. İxtisar edib burada 2 qalır. 3'də gəlib 2'yə vurulur. A olur 6. Burada sual yarana bilər ki, müəllim, niyə görə burada kvadratdan ancaq 3'dəkini götürürüz? Niyə mənfisini götürmədi? Çünki sualın şərtində rüb verir. Birinci rüb mənfi olmur ona görə. Bu sualdan kifayətlə yuxarıda yazmışıq. Həmçinin bundan da kublara A çıx. Məsələn, bunu nə olacaq? A üstə gəl B-nin daha doğrusu bu kublar cəmi olacaq. A üstə gəl B-nin kubu çıx 3AB vur A üstə gəl B. Belə ifadə edə bilərəm ki 27 çıx 3 vur 1 vur 3 olacaq. Yəni 27 çıx 9 10 8 qalacaq. 75-də mən sualın cavabı. 77'de B, P parametrenin hansı müstəqil qiyməti müəyyən A bucağı üçün sinus və kosinus tənliyin kökləri olar. Deməli, bu tənliyin köklərinin hasili kosinus x vurulsun sinus x bərabərdir mənfi 3 bölü 8'ə və kosinus x üstə gəldi sinus x isə bərabərdir əks işarə ilə P bölü 8'ə. Çevirmiş kvadratını gətirib 8'ə bölmək lazımdır. Və bizdə deyir ki, indi nə edin? P parametri hansı müstəqil qiymətdə? Aha. Tamam, bunu yüksəldik kvadrata. Kosinus kvadrat x üstə gəl 2 sinus x kosinus x üstə gəl sinus kvadrat x bərabərdir P kvadrat bölü 64'ə. Bunların cəmi zaten bizə 1 verir, üstə gəl. Bunu da bizə veriblər. Mənfi 8'də 3 bərabərdir P kvadrat bölü 64. Bu olacaq 4. Deməli 1 çıx 4'də 3 bərabərdir 64'də P kvadrat. 4'də 1 bərabərdir P kvadrat bölünsün 64. Çarpaz olsam P kvadrat bərabərdir 4P kvadrat 64'də bərabərdir. P kvadrat bərabərdir 16'ya. P də bərabərdir 1 minus 4'ə. Son şərti P'nin müsbət qiymətini istədiyinə görə cavab olacaq 4. 9 78 bunun kimidir. Sağ olun, növbəti izahda görüşənədək.